Azərbaycanlı qan axan hər bir insan buna xüsusi diqqət verməlidir. Həqiqətən vətənpərvər hisslərə qapılmalıyıq ki, onu dərk edək biz. Görək qarşımızda hansı proseslər gedəcək. Bugün Qarabağ hadisələrində uğurlar qazanmış Azərbaycan Milli Ordusunun şücaətinə həsr olunmuş tədbirimizi açıq elan edirəm. Azərbaycan Respublikasının müstəqilliyinə həsr olunmuş bu tədbirdə hər kəsin öz ürək sözləri ola bilər. Bizim də 7-ci sinif şagirdlərinin öz ürək sözləri var. Buyurun, səsləndirin. Bir zamanlar Qarabağda gül çiçəklərin ətrindən, yeməklərin dadından doymayan erməni xalqı indi bizim torpaqlarımızda at oynadılar. Elə bir zaman gələcək ki, biz bu torpaqlarda xarı bülbülü yenidən əkəcək. Mən Ulu Öndərin qurduğu müstəqil ölkəmin müstəqil vətəndaşı olaraq fəxr edirəm ki, bu ölkədə belə sərbəst yaşayıram. Bəzən elə olur ki, ölkələr müharibə şəraitində olurlar. Bu ölkələrdə yaşayan insanlar çox böyük əziyyət çəkirlər. Amma bu əziyyətin müqabilində işğalçı ölkələr həmişə məğlub olmuşlar. İndi sizi inandırım ki, gec-tez Qarabağ torpaqları öz əsl sahibi olan Azərbaycana qaytarılacaqdır. Əvvəllərində Heydər Əliyevin başına keçdiyi bu müstəqil dövlətin müstəqil vətəndaşı olduğuma görə çox böyük fəxr hissi duyuram və bütün ölkəmlə, dövlətimlə, ordumla çox böyük qürur hissi duyuram. Mən atalarımın və babalarımın müqəddəs saydıqları adət ənənələri davam etdirəcəyimə and içirəm və bu andım üzərində heç bir zaman dönməyəcəm. Ta keçmişimizdən bu yana Qarabağ torpaqları Azərbaycanın ən məhsuldar və ən əhəmiyyətli torpaqları olaraq seçilmişdir. Bu torpaqlarda Azərbaycanlılar yaşamış və yaşayacaqdır. İndi isə vətənpərvərliyimizə həsr olunmuş bir mahnı dinləməyi sizdən xahiş edirəm. Thank you.
sözü var. Gönlümün sırrın ateşi var, közü var. Gel ebedi kanımızla yazarız. Bu torpağın eşiğinde biz varız. Gel ebedi kanımızla yazarız. Bu torpağın eşiğinde biz varız. Sevgimizin betenazlı odu var. Bu torpağa bir seda yatandı var. Milletimin yenilmez bir yurdu var. Bugün bu diyarı koruyan bir ordu var. Milletimin yenilmez bir yurdu var. Bugün bu diyarı koruyan bir ordu var. Girelim oğullar vatan eşkiler. Seferde söz değil, sense bir yiner. İlerim yiğitler ve eşkiler. Gelecek bizimdir, bizimdir gelen. Vatendir, torpaktır bizim andımız. Üç renkli bayraktır inandığımız. Bizler şeref bir eskenandımız. İlhamdır sabaha inandığımız. Bizler şeref bir eskenandımız. İlhamdır sabaha inandığımız. Kamandan her emrine hazırım. Bir sözünle zafer günü yazarım. Sensen bizim sözümüz emelimiz. Tek senin yardımın yüreğimiz. Sensen bizim sözümüz emelimiz. Tek senin yardımın yüreğimiz. Birleri oğullar ve teşkiler. Vatendir, torpaktır bizim andımız. Üç renkli bayraktır inandığımız. Bizler şeref bir asker andımız. İlhamdır sabaha inandığımız. Bizler şeref bir asker andımız. İlhamdır sabaha inandığımız. Azərbaycanınızda mənim də özürək sözlərim var, onları səsləndirmək istərdim. Azərbaycan torpaqları özünə məxsus azadlığı və hər yerdə özünə məxsus işləri ilə seçilmişdir. Amma çox təəssüflər olsun ki, 1900-cü illərdən başlayaraq Azərbaycana olan təzyiqlər artmış və bu təzyiqlərin nəticəsi də özünü 88-90 ildən sonra göstərmişdir. Erməni dırnaq arası erməni xalqla adlandırılan bu dövlət böyük dövlətlərin köməyini arxalanaraq Azərbaycanın göz dildəsi olan Qarabağ torpaqlarını ələ keçirməyə başlamışdılar. Çox heç kimdən xəbərsiz. Gecə yarısı işğalı başlayan bu dövlət Azərbaycanda nə qədər analarımızı, bacılarımızı, qardaşlarımızı qətlə yetirdilər, şəhid etdilər. Azərbaycan isə bu qədər şəhidin, bu qədər qətlə yetirilən insanların qarşısında demək olar ki, heç nə demədi. Çünki o zaman Azərbaycanın öz ordusu, müstəqil silahları yox idi. Amma İndi Azərbaycanın çox şükürlər olsun ki, müstəqil dövlət çevrildi və Azərbaycana bir zamanlar silah
ixrac edən ölkələr indi Azərbaycandan özlərini silah ithal etməyə başladılar. Niyə? Çünki Azərbaycan bir zamanlar çox ölkələrdən geri qalırdı. İndi isə Azərbaycan öz inkişaf səviyyəsinə görə dünyanın lider ölkələri ilə bir cərgələrdə götürülür və öz bəzi işlərinə görə onlardan da üstün olur. Və bunu da görən bəzi dırnaqarası erməni xalqı bunu qəbul etməyə çalışmış. Ona görə də get-gedə Azərbaycanı işğal etməyə daha bir çalışırlar. Amma onu da yaddan çıxarmayaq ki, bu heç vaxt mümkün olmayacaqdır. Və özümüzə təsəlli verməliyik ki, nə qədər şəhidimiz, nə qədər insanımız bu dövlətdə şəhid olsa da, qətlə yetirilsə də, bu dövlət, bu xalq həm şəhidlərin arxasında, şəhidlərin analarının, bacılarının arxasındadır. İstəyərdim ki, bütün şəhid anaları, bütün şəhid qardaşları bilsin ki, bundan sonra biz Qarabağda öz bayrağımızı, yalnız öz bayrağımızı dalğalandıracaq. O Qarabağda Azərbaycanın bayrağından başqa bir bayraq dalğalanmayacaqdır. Necə ki, bu son günlərdə verdiyimiz şəhidlərin sayəsində və onların vətənə qarşı olan sevgiləri sayəsində Qarabağda işğal olmuş torpaqlarda azad olan yüksəkliklərdə Azərbaycan bayrağı dalğalanmağa başladı. Unutmayaq ki, Qarabağda şəhid olan və özünü şəhid verən, çünki Azərbaycanı sevirdilər o insanlar, ona görə şəhid oldular. Ona görə də biz unutmamalıyıq ki, Qarabağda həmin şəhid ruhları bizi mütləq gözləyirlər və həmçə də gözləyəcəkdirlər. Çox sağ olun. Əziz uşaqlar, bu birliyi ki, mən sizdə görürəm, bu birliyi ki, mən bu məktəbimizdə görürəm, İnanın ki, heç bir düşmən bu birliyə qalib gələ bilməz. Mən bir Qarabağ döyüşçüsü kimi, mən Qarabağda vuruşmuşam, çoxları bilir. Mən sizə əmin edirəm ki, Azərbaycan xalqı dediyimiz kimi sülhsevər xalqdır. Lakin sülhü ona görə istəyirik ki, müharibəyə hazırlaşaq. Həmişə bizim Ali Baş Komandanımız deyir ki, Azərbaycan güclü dövlətdir, Azərbaycanın güclü ordusu var. Bəli, və buna biz əmin olduq. Gördük ki, Azərbaycan istəsə, bir neçə gün içində Qarabağ torpaqlarını azad edər. Yaşasın Azərbaycan! Yaşasın Azərbaycan xalqı! Yaşasın şanlı ordumuz! Sağ olun, Şəhlər, indi isə biz bayraq yürüşünə başlamaq istəyərdik. Bütün məktəb şagirdlərin bayraq yürüşündə iştirak etsinlər və ən azısı da bayraq tutan uşaqlar ən qabaqda getsinlər, xahiş edirəm.